Bağı filmi Brüsseldə nümayiş olunub. Brüssel İncəsənət Sarayında 2017-2018-ci illər üzrə Şərq tərəfdaşlığı ölkələri ilə mədəni əməkdaşlıq proqramı çərçivəsində Britgest Film Festivalının açılışı keçirilib. Azərbaycanın Belçikadakı səfirliyindən verilən məlumata görə, tədbirdə çıxış edən səfir Fuad İskəndərov festivalın təşkilatçılarına təşəkkürünü bildirib. Azərbaycanın film sahəsində əldə etdiyi nailiyyətlərdən və mövcud ənənələrdən söhbət açıb. Ailə faciəsindən bəhs edən Nar Bağı filminin gözəl sənət nümunəsi olduğunu diqqətə çatdırıb. Festival çərçivəsində rejissor və prodüserlərin iştirakı ilə konfrans keçirilib. Ölkəmizi konfransda təmsil edən Nar Bağı filminin rejissoru İlqar Nəcəf, Azərbaycan kinosunun tarixi, milli kinematografiyamızın dirçəlişi və inkişafı barədə danışıb. Kinematografiyanın imkanlarından istifadə etməklə, ailə dəyərlərinin, milli mənəvi dəyərlərin gənclər arasında təbliğinin vacibliyi haqqında konfrans iştirakçılarını məlumatlandırıb. Eyni zamanda festival çərçivəsində Nar Bağı filmi nümayiş olunub. Filmi izləməyə Avropa İttifaqının qurumlarının nümayəndələri, eləcə də Belçikadan olan çoxsaylı tamaşaçı auditoriyası toplanıb. Ekran əsərinin nümayişindən sonra İlqar Nəcəf tamaşaçıların suallarını cavablandırıb.